Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Viyana Beynəlxalq Cinayət Məhkəməsinin qərarını icra etməyə və Rusiya lideri Vladimir Putin Avstraliyaya səfər edəcəyi halda onu həbs etməyə hazırdır. Oxu24.com xəbər verir ki, bunu Avstraliyanın Avropa Birliği və Konstitusiya üzrə naziri Karolina Edstater Beynəlxalq Cinayət Məhkəməsinin Putin haqda ordenini şərh edərkən deyib. Avstriya beynəlxalq və cinayət hüququ üzrə öhdəliklərinə əməl edəcək. Mən bir vaxtlar cinayət işləri üzrə hakim olmuşam və Beynəlxalq Cinayətlər Məhkəməsi tərəfindən bu beynəlxalq orderin verilməsi o deməkdir ki, o Avstriya torpağına qədəm qoyarsa həbs olunmalıdır, o bildirib.